Ölkəmizdə həyata keçirilən islahatlara kölgə salan vəzifəli şəxslər tərəfindən vəzifə səlahiyyətlərindən sui-istifadə edilərək qanun pozuntuları törədilməsi hallarına qarşı prokurorluq orqanlarının mübarizə tədbirləri davam etdirilir. Bu barədə Bakı FM İsmaili rayon prokurorluğuna məlumat verilib. Bildirilib ki, həmin tədbirlərdən biri kimi İsmaili rayon Tircan bələdiyyəsinin sədri Əhməd Çələbiyevin bələdiyyə sədri işlədiyi dövrdə qanunsuz hərəkətləri barədə məlumat daxil olmuşdur. İsmaili rayon prokurorluğu araştırma aparılır. Aparılan araştırmalara göre Ahmet Çelebiyev'in 2016-2020 iller arzında belediye sədri vəzifesinde işlediği zaman belediyeye məxsus 65 hektar torpaq sahesini yalan məlumatlar daxil etməklə tertip ettiği icra müqaviləsi əsasında 3 il müddətinə Əflatun Həsənova verilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı İsmaili rayon prokurorluğunda Cinayət Məcəlləsinin 313-cü vəzifə saxtakarlığı maddəsi ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin tam dairəsini müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.